Salam, Ekobon mətbəxindən hər birinizi salamlayıram. Bugün Live Kitchen layihəsinin qonağı mənim və sizin üçün çox dadlı bir şirniyyat hazırlayacağam. Əvvəlcə gəlin inqridiyentləri sadalayaq. Bizə nə lazımdır? Ən birinci meyvədən başlayırıq. Alma da istifadə edə bilərik, armud da və yaxud mövsümi meyvələrdəndir. Gəlin birinci sosunu hazırlayaq. Bizə lazımdır duru yağ. İstənilən duru yağdan istifadə edə bilərik. Şəkər tozu. Qatıq, yarı qatıq, yarı xamadan da istifadə etmək olar. Və ən son vanil. Bunları blender vasitəsilə yaxşıca qarışdırırıq. Bu qədər kifayətdir. Və alınmış sosdan bir stakan ayırıb kənarda gözlədirik. Sosdan bir stakan götürdük, kənara qoyuruq və xəmiri hazırlamağa davam edirik. Əlavə edirik 3 ədəd yumurta, un, onun üzərindən isə qabartma tozu və hər birini yaxşıca qarışdırırıq. Almış kütləmizi bişirəcəyimiz qabın içərisinə əlavə edirik. Xəmir belə qatı teksturada olmalıdır. Ümumiyyətlə xəmirimizin şirniyyatlarda qəşəng alınması üçün mütləq bütün inqridiyentlər əvvəlcədən hardasa bir 4 saat qabaqcana soyuducudan çıxarılmalıdır. Belə olduqda bişintiniz çox gözəl və ideal alınır. Əgər umacılı xəmirdən istifadə edirsinizsə, xamasının yağlılıq dərəcəsinə baxmaq lazımdır. Onun keyfiyyətinə, zülal dəyərinə. Bunları nəzərə alsanız, əmin olun ki, sizdə də çox ideal şirniyyatlar alınacaq. Piroqumuzun üzərini meyvə ilə bəzəyəcəyimizə görə meyvəni doğrayana qədər gəlin sobamızı yandıraq. Sobadan söz düşmüşkən, məndə evdə də Bompani markasından olan sobadır və çox razıyam. Həm funksiyalarından, həm bişirmə dərəcəsindən hər tərəfli əlverişlidir. Piroqumuz bişəcək 170 dərəcədə alt-üst rejimdə konveksiyasız. Məndən hər zaman izləyicilər soruşur ki, necə olur ki, belə dadlı şirniyyatlar hazırlayırsınız, amma özünüz kökəlmirsiniz. Özümü heç nədən məhrum etmirəm. Təbii ki, şirniyyat da yeyirəm, amma balanslı şəkildə qidalanıram. Və bir şey də qeyd etmək istəyirəm ki, istənilən qidanı bişirərkən diqqət edirəm ki, əsasən parda bişmiş olsun, çox yağdan istifadə etməyin. Ona görə də mənim üçün ən əlverişli olan Bompani sobasını niyə seçmişəm? Məndə olan modeldə Air Fry rejimi var. Mən həmin rejimdə həm şirniyyat hazırlayıram, həm ət məhsulları hazırlayıram, həm tərəvəz hazırlayıram. Yəni sizin də nəzərinizdə olsun. Əgər mətbəxdə gözəl bir təamlar ərsəyə gətirmək istəyirsinizsə, bu sizin əl qabiliyyətinizdən əlavə olaraq özünüzün bir rahatçılığınız olmalıdır mətbəxdə. İstifadə etdiyiniz avadanlıqlar, istifadə etdiyiniz məhsulların hər zaman daha üstünə, daha keyfiyyətlisinə önəm verməlisiniz. Hamısı bir-birini tamamlayanda əmin olun ki, ortaya da gözəl işlər çıxara bilərsiniz. İndi isə gəlin piroqumuzun üzərini alma ilə bəzəyək. Almadan da istifadə edə bilərsiniz, armuddan da, gilə meyvələrdən də fərq etmir. Çox dadlı piroqlardan biridir, əvvəla onu deyim, çox fərqlidir. Hər kəsin hazırlayıb dadacağı bir şirniyyat, belə deyim, çox yayılan bir şirniyyat deyil. Mütləq hazırlayın
və mənə geri dönüşlərinizi edin. Bu belə çevirək, əks tərəfindən düzməyə davam edirik. Ümid edirəm ki, bugün piroqu dadanlar bəyənəcəklər. Hər birinin səmimi fikirlərini gözləyəcəm. Piroqumuzun çiğ halı belə möhtəşəm görünür. Sobanın orta gözündə bişiririk ki, istilik hər tərəfə eyni bərabər paylansın. Piroqumuz bişməyində olsun, gəlin sizi mağazada yeni gələn məhsullarla tanış edim. Getdik. Vintaj tərzi sevənlər üçün də belə həm qaz sobaları var, həm plitələr var. Və burada yeni gələn bir model diqqətimi çəkdi. Şüşə materialdandır, 5 gözlüdür. 5 gözlü qaz sobası istifadə etmək çox komfortdur, düzdür. Məndə mətbəx balaca olduğu üçün seçim edə bilmədim, amma sizdə geniş bir ərazi varsa mütləq dəyərləndirin. Həm 5 gözlüdür, həm induksiyon belə plitəsi var. İşıq anında sönərsə rahat istifadə edə bilərsiniz. Belə düyməli şəkildə var, sensor da var və ondan əlavə olaraq bu qazın bu komplektasiyasında təmiz latundur. Latunu siz gümüşlə də əvəz edə bilərsiniz. Məsəl üçün, məndə də latun idi, mən gümüşə dəyişdim mebelin rənginə uyğun olaraq. Gələk bu qaz aspiratoruna. Sovurma gücü 1400-dür və əl işidir. Görürsünüz necə qeyri-adidir və məncə çox gözəldir. Həm rəngləri, biz adətən ölgəşmişik qara rəngə. Məncə bu rənglər də son illər daha aktualdır. Məncə son illər 2 qapılı soyuducular daha çox aktualdır. Gəlin bu soyuducunu da sizə göstərim. Üstünlükləri çoxdur. Əvvəla onu deyim ki, bu aşağı hissəsi həm buzluq kimi istifadə olunur, dərəcəni ayarlamaq şərti ilə, həm də adi soyuducu kimi də istifadə edə bilərsiniz. İçinə də baxaq görək. Üzərində də belə sensor var, rahat idarə etməsi mümkündür. Məhsulları dondurmur, təzə saxlayır. Belə özünün gözləri var, həm meyvə üçün, həm tərəvəz üçün. Ümumilikdə çox gözəldir. Həm görüntü olaraq, bunu məncə heç mebelçilə etməyə ehtiyac yoxdur. Bu özü mətbəxə bir gözəllik qatır. İndi isə gedək piroqumuza baxaq, görək vəziyyət nə yerdədir. Mətbəxi bir gözəl piroqun ətri bürüyüb. Gəlin birlikdə baxaq. Piroqumuz artıq hazırdır. Bəh. Piroqumuz artıq hazırdır. Möhtəşəm. Piroqumuzu hardasa bir saatlıq soyumağa qoyuruq. Tam soyusa daha yaxşı olar. Tam soyuduqdan sonra üzərinə sosunu əlavə edəcəyik. Piroqumuz demək olar ki, soyuyub və bu piroqun dadlı olmasının sirri baxın bu sosundadır. Bu sosla möhtəşəm bir dad alınır. Gəzdiririk piroqumuzun üzərinə. Asta-asta əlavə edirik ki, hər tərəfinə dəysin. Fırça vasitəsilə sosumuzu biraz da belə almanın üzərinə gəzdiririk. Və bu qədər. İndi kəsək, nuş edək. Görək dadı necədir. Kənar hissədən kəsək. Ümumiyyətlə bu piroq içi bir balaca nəmli olur. Yəni belə olması normaldır. İçini də göstərmək istəyirəm sizə. Çox dadlıdır, çox ətirlidir, çox ləzzətlidir. Məncə mütləq hər kəs hazırlamalıdır. Dadına baxaq, görək necədir. Özümə də maraqlıdır. Dadına baxdım, həqiqətən də çox ləzzətlidir, çox dadlıdır.
Belə də ki, piroqumuzun adı üzəri sozlu, nəmli meyvəli piroq gedir. Hər birinizdən hazırlamağı xahiş edərdim. Hazırlayın, mütləq rəylərdə də geri dönüşlərinizi bildirin. Hər birinə özüm tək-tək cavablayacağam.